İlk Türk kadın rəssamlardan olan Bedia Güləryüzün xatirəsi bugün yad olunur. O, xəttatlıq ilə məşğul olan bir ailədə dünyaya gəlib. Rəssamlığı uşaq yaşlarından maraq göstərən Bedia Güləryüz dizayn dəstərini Feyhaman Duran, sənət tarixini Əhməd Haşim və anatomiya dərslərini Nurəddin Əlibəydən alıb. İmpressionizm ixtisası üzrə təhsil alan rəssam Berlində, sonra isə Nyu-Yorkda ali təhsilini davam etdirib. Berlində qaldığı müddət ərzində Artur Kampf ilə çalışan Güləryüz, Türkiyədə Gözəl Sənətlər Birliyinin son dövrlərində Nazlı Ecevit ilə birlikdə sərgilərdə iştirak edib. Bedia Güləryüz əsərlərinə təbiətlə başlayıb və təbiətlə də bitirib. Boğaziçi Çubuklu, Köhnə İstanbul Zeyrək, Natürmört və Çiçəklər adlı əsərlərin müəllifidir.